Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi Natiq Cəfərlidir. Natiq bəylə seçkilər və Real haqqında müzakirələr aparacağı. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gördük. Xoş gördük, dəvətinizə görə təşəkkür edirəm. Bir neçə gün bundan öncə ad gününüzü MSK-da keçirmək nəsib oldu bizə. Ümumiyyətlə, həmin iclasda 11 məntəqənin ləğv edilməsini Məzahir Pənahovun sizə hədiyyəsi saymaq olarmı? Məzahir Pənahov orada hətta üzr də istədi ki, ad günümdə məni ora dəvət etdiyinə görə. Mən də cavab verdim ki, gün o gün olsun ki, saxta seçkilərə görə üzr istəyəsiniz. Yəni, belə bir hədiyyə saymaq olmaz, çünki 23 protokol var idi, imzalı, möhürlü protokol var idi ki, harada ki, MSK-nın qərarı ilə bizim əlimizdə olan protokollar arasında fərq var, ciddi fərqlər var. 1658 səs fərqi var, həmin yapıdan olan deputatın lehinə yazılan səs fərqi var. Sadəcə fakt qarşısında qoydular, çünki həmin faktlar həm də beynəlxalq müşahidəçilərdə var idi. Məcbur qalaraq 23-ünü ləğv eləyə bilməzdilər, çünki 23-ünün ləğvi dairənin ləğvi demək idi. 15 məntəqə ləğv olunsaydı, dairə ləğv olunmalı idi qanun vericiliyə görə. Ona görə məcburən 11 məntəqənin nəticəsini ləğv etdilər. Bu da ölkədə, səhv eləmirəmsə, ikinci belə bir hadisə idi. Yəni, dairələrdən birinin 11 məntəqəsinin ləğv olunması. Amma sürəc davam edir. Bugün də apellyasiya məhkəməsinə müraciət etmişəm. Çox güman ki, apellyasiya məhkəməsindən istədiyimiz qərarı ala bilməsək, Ali Məhkəməyə və sonradan hətta Avropa Məhkəməsinə qədər bu işi götürəcəyik. Amma mən düşünürəm ki, əslində tək söhbət mənim dairəmdən getmir. Ümumilikdə Azərbaycanda normal sivil, normal siyasi müstəviyə keçid təmin etmək üçün, gələcəkdəki baş verə biləcək kataklizmlərin qarşısını almaq üçün ümumilikdə Konstitusiya Məhkəməsi bu seçkilərin nəticələrinin tamamının ləğv edilməsi ilə bağlı qərar versə, Azərbaycanda yeni bir mərhələnin, yeni bir siyasi müstəvinin şahidi ola bilərik. Yox, əgər yenə bu qaydada cəmi 4 dairənin indiyənə qədər ləğvini görmüşük. Elə bu qaydada da davam etsə, Azərbaycanda indiki parlamentin, yəni formalaşan parlamentin nə cəmiyyətdə, nə beynəlxalq miqyasda hörməti olmayacaq. Natiq bəy, Jarə Bayramova döyülür, Günel Səfərovaya deyirlər ki, qadınsan get boz başına pişir. Bəzi namizədlər ümumiyyətlə iclasdan qovulur, etiraz etdiklərinə görə. Ümumiyyətlə, bu sizcə bu nəyin əksidir, nəyi əks etdirir? Qlobal götürsək və fəlsəfi yanaşsaq, bu Azərbaycan hakimiyyətinin dünya görüşünün iç üzüdür. Yəni, Azərbaycan hakimiyyətində təmsil olunan çoxsaylı insanlar var ki, həm Sovetdən qalıblar, Sovetin tərbiyəsini belə deyək, alıblar, Sovetdə gördüklərini bugün də yaşamağa çalışırlar. Bugün etdikləri qanunsuzluğu, bugün etdikləri haqsızlığı mifik bir mentalitetlə bağlamağa çalışırlar ki, güya Azərbaycan millətinin, Azərbaycan xalqının öz mentaliteti var və o mental dəyərlərinə görə hərəkət eləməlidir. Halbuki bu tamamilə yersiz və absurd bir yanaşmadır. Və bütün bunların nəticəsi və siz deyən faktların ortalığa çıxmasına səbəb olur. Çünki dünya görüşü keçmişdə qalan, 21-ci əsrin çağdaş dünyası ilə ayaqlaşa bilməyən böyük bir məmur ordusu var Azərbaycanda və Azərbaycan hakimiyyətində elitada təmsil olunanların da böyük bir qismi hələ o təfəkkürün, hələ o kafanın yiyəsidirlər ki, Azərbaycanın dünyanın 21-ci əsrdə olduğunu, yeni nəslin yetişdiyini, yeni internet nəslinin yetişdiyini görə bilmirlər. Və bunlar o öz qanunsuzluqlarına, öz etdikləri qanunsuz əməllərə hər hansı bir mifik mentalitet donunu geyindirməklə məşğuldurlar. Nadir bəy, Elkin Qədirli və hədəfə gələn Real Partiyası. Sizcə Elkin Qədirlinin üzərinə və dolayısıyla onlar Real Partiyasının üzərinə gələnlər kimlərdir? Və bir məqam da bugünlərdə Elkin Qədirlinin Zeynal Nağdəliyevlə görüşü haqqında sosial şəbəkədə yayılan fikirlərdir. Buna münasibətiniz? Əslində, seçkilərdən həmən sonra, yəni 9 fevraldan sonra seçkiləri boykot etmiş təşkilat, yəni Xalq Cəbhəsi Partiyası Milli Şura adında, adı altında fəaliyyət göstərir, amma Milli Şurada elə əsasən Xalq Cəbhəsi Partiyası təmsil olunur. Gördünüzmü, biz haqlıydıq, boykot doğru qərar idi tezisi ilə bir hücum əməliyyatına start verməli idilər. Yəni, belə bir hücum olmalı idi əslində.
Amma gördülər ki, bu seçki kampaniyasında kifayət qədər müstəqil şəxslər, gənclər, gənc namizədlər çox fədakarcasına iştirak elədilər. Kifayət qədər səsküyə səbəb oldu onların iştirakı. Çoxlu sayda müşahidəçilər cəlb olundu, könüllülər cəlb olundu. Tək elə bizim Real Cumhuriyyətçilər İttifaqının 2000-dən çox könüllüsü müşahidəçi kimi bu seçkidə 31 dairə üzrə namizədlərimizdə iştirak elədi. Yəni, bu ritorika ilə topa girmək, belə demək mümkünsə, bu ritorika ilə tənqid eləmək doğru olmayacağını düşündülər. Yəni, boykot doğru qərardır sözünü, tezisini səsləndirmək çətin idi indi o dövrdə, o şəraitdə. Çünki məhz iştirakçıların fədakarlığı, məhz iştirakçıların apardığı mücadilə nəticəsində seçkilərin bu qədər bərbad keçdiyi, bu qədər seçki saxtakarlığı ilə faktların ortaya çıxması mümkün oldu. Yəni, hamımız boykot eləsəydi, çox sakit, sadə bir seçki keçirdəcəkdilər. Bütün rəqəmlərdə elan olunacaqdı. Heç bir nə foto, video görüntülər, nə müşahidəçilərlə bağlı problemlər, ya məntəqələrlə bağlı problemlər ortaya çıxmayacaqdı. Ona görə də, əgər bu ritorikanın tutmayacağını düşündülər və ona görə hədəfi seçdilər Elkin Qədirli və ümumiyyətlə Real Partiyası. Və göydən düşmə, qara yaxma kampaniyalarına start verdilər. Çünki çox hörmət elədiyimiz şəxslərdən biri Cəmil Həsənli çıxır efirdə, utanmazcasına deyir ki, mənim əlimdə faktlar var, Elkin Qədirli Nağdəliyev adlı bir şəxslə Prezident Aparatının şöbə müdiri ilə görüşüb və Real-la bağlı anlaşma olub, yəni Elkin Qədirli ilə bağlı anlaşma olub. Əslində, bilirsiniz, bu o qədər absurd bir şeydir. Çünki bir özünə hörmət edən şəxs, özünü hörmətli sayan bir şəxs dediyi sözün arxasında durub onu sübut eləməlidir. Ən azından iddia səsləndirirlər, bunu sübut edirlər. Eyni qaydada mən də deyə bilərəm ki, Cəmil Həsənlinin o məşhur siyasını Skype vasitəsilə Nağdəliyev diktə eləyib, hətta xırda detallar da olub orada, siyahının ortasına çatanda həyəcandan Cəmil müəllimin əli çay stəkanına dəyib, çayı dağıdıb o siyahının üzərinə, kimlərin sadı pozulub, yenidən diktə eləyib, Nağdəliyev əsəbləşib buna ki, nə olub, niyə əlin əsir, otur normal bu siyahını diktə eləyim, yaz, yay, çünki bizə lazımdır. Mən bunu iddia eləmək Cəmil müəllimin iddiası ilə eyni şeydir. Eyni şeydir. Çünki heç bir sübut yox, ortada bir fakt yox, ortada hər hansı bir sübut yox və insan deyir ki, Elkin Qədirli Nağdəliyevlə görüşüb və belə bir anlaşma olub. Və bunun o qədər absurdluğu, o qədər belə gülməlidir ki, Elkin Qədirli doğrudan da prezident aparatında da çalışan, nazirlər arasında da tələbələri, tanışları həddindən artıq çoxdur. Və doğrudan da mən Elkini 15 ildən çox tanıyan bir insan kimi özüm də soruşdum ki, nə vaxtsa görmüşsən heç olmasa. Nağdəliyevin üzünü görməyib. Digərləri ilə tanışdığı da olub, zəngləşməsi də olub, görüşləri də olub, tələbə, yəni müəllim olduğu dövrdə, Realdan qabaqki dövrdə, Realda olmadıqları dövrdə, indiki tələbələrindən bir çoxu nazir də olub, şöbə müdiri də olub. Yəni, söhbət bundan gedir ki, bu Nağdəliyev ümumiyyətlə nə mən tanıyıram, nə Real tanıyır, nə Elkinin özü tanıyır. Yenə təkrar edirəm, eyni ağıllı sifət alaram məndə, Cəmil müəllim həmin efirdəki aldığı sifət kimi. Deyə bilərəm ki, Cəmil müəllimə o siyahını Skype vasitəsilə Nağdəliyev diktə eləyib və siyahının ortasında çay da dağılıb hələ. Belə bir incə bir detal da qoşaram ki, bir mifik bir obraz yaradım o siyahının ətrafında. Amma mən bunu özümə sığışdıra bilmərəm, çünki mən ciddi insanam. Ciddi insan dediyi sözü sübut eləməlidir. Və Cəmil müəllim bu ikinci dəfədir artıq, bax belə çox özünü pis vəziyyətə qoyur. Brüssel səfərindən qaydandan sonra, bizim 2 il bundan öncə, Elkinlə mənim haqqında yenə absurd ittihamlar ilə sürdü ki, bunu hökumət göndərib, hökumətin sözünü gediblər danışmağa. Həm beynəlxalq təşkilatlar, həm bizim çıxışlarımız sübut elədi ki, bu yalandır. Biz gözlədik, hətta bəyanat da qəbul elədik o zaman ki, Cəmil müəllim, olur, insan səhv eləyə bilər. Çıxın, bunun üzrünü istəyin və bu üzrünü biz də qəbul eləyək, bundan sonra da münasibətlərimizi davam etdirək. Yəni, Amerikada oturmuş bir şəxs, bugünə qədər 2 dəfə mandat almış bir şəxs, hökumətdən 2 mənzil almış, maşın almış bir şəxs, deputat olaraq da yəni, çıxıb deməli ki, Nağdəliyevlə Elkin danışıb və ona görə Elkinə mandat veriblər və real ümumiyyətlə satılıb, bu o qədər absurd bir iddiadır ki, onda çıxsın, belə çıxır ki, onda Nağdəliyev danışıb 2 dəfə Cəmil müəllimdən deputat olanda, ona mandatı Nağdəliyev tərəfindən verilib, düşünür ki, hamıya Nağdəliyev verir. Belə mi deyək bizdə? Yəni, bu işin sübutunu göstərə bilməyən şəxs ağzını alıb belə absurd ittihamlarla, absurd iddialarla çıxış etməməlidir. Yəni, adamın ürəyi ağrıyır. Hətta Cəmil müəllim, Əli bəyin, hörmətli Əli bəyin dediyi sözlərin də əksinə gedir.
Əli bəy çox doğru qiymət verdi bu seçkilərdən sonraki ilk çıxışlarının birində ki, gənclər qoşuldu prosesə, müşahidəçilər qoşuldu prosesə, fədakarlıqlar elədilər, insanlara saxtakarlığı göstərdilər, sübut elədilər, çəkdilər. Çox sağ olsun Əli bəy, mən buna görə təşəkkürümü bildirirəm. Doğrudan da çox yerində verilmiş bir qiymət idi. Amma Milli Şuranın sədir adlanan şəxs və yaxud da Xalq Cəbhəsinin mətbuat katibliyi, mətbuat xidmətində çalışan şəxslər, Qənimət Zahid olsun, Natiq Ədilov olsun, hansılar ki, illərdir səviyyəsiz verilişləri ilə insanların beyinlərini pozmağa çalışırlar. Onlar tamam əksini söylüyor. Hətta Əli bəyin sözünün belə əksini söylüyor. Yenə təkrarlayıram, Əli bəy çox doğru qiymət verdi ki, bəli gənclər qoşuldu, bəli müşahidəçilər qoşuldu, bəli bir proses yarandı və bəs bizim iştirakımız bu seçkinin legitimliyini sual altına qoydu. Məhz iştirak legitimliyə sual yaratdı, boykot yox. Boykot ümumiyyətlə evdə otursaydı heç bir problem olmayacaqdı və bununla da Azərbaycan hakimiyyəti həmişəki kimi çox sakit seçki keçirdəcəkdi. Yəni bu hücumların arxasında duran əsas məsələ ondan ibarətdir ki, Riyalı qaralamaq, Erkin Qədirlini qaralamaq, bizi siyasi səhnədə aşağılamaq, çünki rəqib kimi bizi görürlər. Bir, ikincisi də özlərinin verdiyi səhv boykot qərarının örtbastır etmək. Yəni bax bu iki tezisə görə üstümüzə hücumlar davam edir. Natiq bəy, əvvəlki illərdə də Erkin Qədirli namizədliyini irəli sürmüşdü və səhv etmirəmsə bir dəfə hətta namizədliyini geri götürmüşdü. Həmin zamanda da o namizədliyini irəli sürəndə və yaxud da geri götürəndə də həmin bu ritorika davam edirmi? Əksinə, mən sən hətta deyə bilərəm, Erkin Qədirlinin hakimiyyətdə təmsil olunan bəzi məmurlarla, yüksək vəzifəli şəxslərlə şəxsi tanışlığın olduğunu insan özü gizlətməyib. Bu günlərdə özü də bunu. Bu günlərdə yox, 10 ildir yazıb. Siz onun Facebook səhifəsinə girin, bundan 2 il öncə, 3 il öncə, 5 il öncə, 10 il öncə o yazılanlara baxın, hətta forumlarda yazdığını, Deyazın forumunda yazdıqlarına baxın. O heç vaxt gizlətməyib kimlərlə münasibəti olub, dostluq münasibəti olub, Riyaldan əvvəl münasibətləri olub və dəfələrlə Erkin Qədirli ilə bağlı namizədliyinin verilməsi təklif olunub. Amma bundan imtina eləyib, gənc yaşlarında imtina eləyib ki, məni kim tanıyır ki, kim də seçsin? Yəni, bunlar da gülmüşdülər ki, hətta Azərbaycanda seçkimi var ki, sən seçilməkdən və yaxud da seçilməməkdən qorxursan. Sonuncu dəfə də 2015-ci ildə namizədliyini irəli sürdü Erkin Qədirli həmin dairədən, 16 saylı dairədən və seçkilərə bir neçə gün qalmış. Yenə bir mesaj gəldi Erkinə ki, mənə olmayacaqlar sənə, bu dəfə hətta Abel də yoxdur orada namizədlər siyasında 16-cı dairədən, sənə mənə olmayacaqlar və sənin oradan seçilməyinə normal baxırlar, normal yanaşırlar, mənəçilik törətməyəcəklər. Bunu eşidən Erkin telefonu qapadıb getmişdi dairə seçki komissiyasına və namizədliyini geri götürmüşdü ki, İlqar Məmmədov türmədə ola-ola, Riyala bu qədər baskılar ola-ola, mənim orada təmsilçiliyim doğru olmaz və namizədliyini geri götürdü. Bu, həmin Erkin Qədirlidir. Elə həmin vaxt Milli Şurada təmsil olunan bəzi insanlar, o cümlədən Cəmil Məlimin özü də şəxsi söhbətlərdə deyirdi ki, naxaq eləmsən, gərək gedib oturardın Milli Məclisdə, Milli Məclisin tribunasından istifadə etmək olardı, hətta İlqarın azadlığa çıxmasıyla bağlı sözlər də səsləndirmək olardı. Ola bilər, bəlkə də doğru deyirlər, o imkandan istifadə etmək doğru olardı ən azından. Amma Erkindir bu. Erkini hamı tanıyır, ölkə tanıyır. Bəli, Erkin Qədirlinin 16-cı dairədən seçilməsinə hakimiyyət mane olmadı. Biz bunu özümüz deyirik və biz özümüz dediyimiz məsələni bizə qarşı ittihama çevirmək, hətta çox alçaqcasına sözlərdən istifadə etmək, bir epizoda da aydınlıq gətirim, artıq sosial şəbəkələrdə buna cavab verməkdən yoruldum. Mənim 73 yaşlı atam həmin dairələ, həmin 16-cı dairənin məntəqələrinin birindən müşahidəçi idi. Müşahidəçi kimi də mənim üçün qeydiyyatdan keçmişdi. Yəni, mənim dairəmdə müşahidəçi olmalıdır, mən özüm imtina elədim. Mən ümumiyyətlə, hər hansı bir qohumlarımı, tanışlarıma görüb mənə təzyiq etməsini istəmirəm. Yəni, mənim dairəmdə ona qarşı bir oyun qura bilərdilər və mənə bundan təzyiq kimi istifadə edə bilərdilər. Görünür ki, mən haqlı idim, çünki 73 yaşlı xəstə bir kişini, ilk dəfə həyatında müşahidəçi olan bir kişini, məntəqə sədrinin mavini, həmin məntəqənin sədr mavini oyuna çəkmək istəyir. Bunun da başı düzəməlli seçki prosesindən çıxmadığına görə az qalır ki, oyuna düşsün və bu oyunun qarşısını alan da və o çəkilişi edən də Riyalın müşahidəçisidir. Mən onun yenə də əllərindən öpürəm ki, bunun qarşısını almaqda kömək oladı və həmin məntəqənin ləğvi ilə bağlı biz müraciət eləmişik. Dəfələrlə bunu izah etməyimə baxmayaraq, o qara güruh tayfası yenə hər dəfə atamı da məni də təhqir eləməyə çalışırlar. Mən atamı seçkidən sonra görməmişəm. Bugünə qədər də bağışlamıram etdiyi hərəkəti, çünki anlamadan da etsə düzələməyib. Amma bunlar elə bil ki, Stalinin nəvəsidirlər, bunlar elə bil Hitlerin nəvəsidirlər, bax bu tayfa. Hitlerindən Stalin qohumlarına görə, o birisi cinayətə görə digər qohumları güllələyirdilər, linç edirdilər. Yaxşı, mənim dairəm olmayıb, mənim məntəqəm olmayıb.
başqa bir məntəqədə, başqa bir dairədə oyuna gətiriblər yaşlı bir qoca kişini. Düz əməlli eşitmə qabiliyyəti də ağırdır. Yəni düz əməlli də başa düşməyib söhbət nədən gedir. Və bunu oyuna gətiriblər və bunu oyuna gətirilməsinin qarşısını alanda Realın müşahidəçisi olub. Yenə insanlar həyasızcasına hər dəfə bunu mənə qarşı bir təxribat kimi istifadə etməyə çalışırlar. Qardaş, mən cavab deyəmmi buna? Mənim dairəm də deyil, mənim məntəqəm də deyil. Yenə təkrarlayıram, atam səhv eləyib, o səhvinə görə də mən üzr istəmişəm. Yenə nə istəyirsiniz? Alçaqcasına həm o kişini söyürsünüz, həm də məni. Yəni, bax, belə alçaqlıqların qarşısını almağını hətta mən həmin Milli Şura rəhbərliyindən də və Hörmətli Əli bəydən də indi tələb eləyirəm. Yəni, bitirsinlər bu söhbətləri. Bu çox böyük alçaqlıqdır açıq. Natiq bəy, 16 fevral mitingindən sonra ən çox hədəfə gələnlərdən biri İlqar Məmmədov oldu və bu günlərdə Vidadi İskəndərli Real haqqında efirdə çox təhqirəramiz ifadələr işlətdi. Vidadi İskəndərlinin bu çıxışına sizin münasibətiniz? Valla, onun mən yox, yaxşı psixoloq münasibət bildirməlidir, yaxşı həkim münasibət bildirməlidir, onun psixoloji problemlərinin olduğunu artıq bəlkə də cəmiyyətdə bilməyən yoxdur. Yəni, onun yaxşı bir həkim lazım, mənim ürəyim ağrıyır o insana. Ona bir yaxşı həkim lazımdır, yaxşı müalicə eləməlidir. Bu, müalicə də alandan sonra, biraz sakitləşəndən sonra ortalığa bir fikir qoymalıdır. Bu adamın bugünə qədər bir fikri olubmu ki, onu bir oturaq normal tartışaq? Dedikləri ancaq söyüş və təhqirdir. Ünvanından fərqli, asılı olmayaraq, müxtəlif ünvanlara müxtəlif təhqirlər səsləndirib. Yəni, bax, bu insanın dediyinə nə münasibət bildirib? Məncə onunla həkimlər məşğul olsalar daha yaxşı olar. Növbəti və son sualım Azər Qasımlı ilə bağlı olacaq. Sevinc Osman qızının verilişində Azər Qasımlı həyat yoldaşı Samirə Qasımlının yazdığı statusu təsdiqləyib. Bu statusa ümumiyyətlə onun bu açıqlamasına münasibətiniz? Bir daha təkrar eləyim, dəfələrlə bunu demişəm. Azər bəyə də, onun xanımına da, onun ailəsinə də həmişə böyük hörmətim olub. Çünki bizim kəsdiyimiz çörəyə həmişə önəm verən insanlarıq. Azəri dost saymışam, Samirəni öz bacım kimi xətrini istəmişəm, uşaqlarını da qucağımda gəzdirmişəm və bu günü bugündən sonra da hər hansı bir dar günü olsa, bir problemi olsa, ilk yanına gedib kömək əlimi uzatmağa çalışdığım insan da mən olacağım. Amma çox xətrimə dəyən məsələ oldu orada, ciddi şəkildə. Mən buna cavab vermək istəmirdim əslində və Samirə xanımı ümumiyyətlə cavab vermək istəmirdim, çünki yenə təkrarlayıram, özümün kiçik bacım kimi baxmışam həmişə ona. Amma Azərin də artıq bu məsələyə qarışması cavab verməyə məcbur elədi məni. Əslində, söhbət nədən gedir? Sevinc xanım da bilirsiniz, bəlli bir təşkilatın mətbuat xidməti kimi fəaliyyət göstərir. ASTV-nin Milli Şura variantıdır. ASTV-də də fərqli fikir söyləmək olmaz, yəni hökuməti tənqid eləmək olmaz, hakimiyyətin etdiyi çox rəzillikləri açıb göstərmək olmaz, çünki senzura var. Həmin kanalda da Milli Şura ilə bağlı tənqidi danışmaq olmaz. Fərqi nədir ki? Bunun əks üzüdür. Sevinc xanım orada deyir ki, Azər Qasımlıya, Samirə xanım statusunda yazıb ki, İlqar Məmmədovun həbsdən çıxmasına 5 ay qalmış, Natiq Cəfərli və Erkin Qədirli Erkinin vasitəçiliyi ilə görüşüb İlqar Məmmədovla. Bu faktı təsdiqləyirsinizmi? Mən Azərdən gözləyirdim, mənim tanıdığım Azər. Nə deməli idi? Deməli idi ki, yox, xeyr, Sevinç xanım, elə olmayıb. Bu görüş 2016-cı ilin dekabrında olub. İlqar Məmmədovun həbsdən çıxmasına az qala 2 il qalmış olub. Və ən azından 1 il 8 ay qalmış olub. Və o görüş haqqında da mənim məlumatım sonradan da olsa olub və idarə heyətində də bu müzakirə olunub. Və bunu desəydi, mən Azər bəyə heç bu gün də cavab verməzdim. Amma çox təəssüf ki, Sevinç xanımın bilərəkdən mən düşünürəm ki, etdiyi səhvi, bilərəkdən etdiyi yalan informasiyanı, hansını ki, o görüşlə bağlı yaydı, Azər təsdiqlədi. Bax, bunu bağışlamaq mümkün deyil Azərə. Çünki gözünün qabağında olan bir məsələdir. Məsələ də nədən ibarətdir? 2016-cı ilin dekabr ayında və ona qədər sürəcdə İlqar Məmmədova qarşı çox böyük qasqılar var idi. Hədəflər dişlə sındırmışdılar, çənəsini azmışdılar, qabırğasını əzmişdilər. Hətta bir xəstə insan, sağalmaz bir xəstəliklə xəstə olan insan qanını üzərinə töküb onu da virusa yoxdurmaq istəmişdi. Belə bir hadisələr olmuşdu və çox məşhur beynəlxalq təşkilatlardan biri, hansı ki təhlükəsizliklə məşğul olur. Həmin təşkilatların vasitəçiliyi və Erkinin hakimiyyət daxilindəki tanışlarının köməyi ilə o görüş baş tutub 2016-cı ilin dekabr ayında. Sanki bunu elə göstərirlər ki, biz orada danışmışıq, anlaşmışıq, razılaşmışıq. Ayıb deyilmi? Bunu başqaları belə göstərə bilər, amma Azər Qasımlı o işin içində olub. Belə təqdimatına yol verməməli idi. Və söhbət ondan gedir ki, bir o görüşün nəticəsi olaraq
Sonradan biz idarə heyətində müzakirə etmişik bunu. O vaxt idarə heyətində təmsil olunan Rövşən Ağayev, Azər Mehdiyev, Altay Göyüşov bu işləri bilib və dəstək də veriblər ki, bəli təhlükəsizliklə bağlı bu görüşlər mütləq olmalıdır. Yeri gəlmişkən bizim görüşdən qat-qat həftələr və aylar öncə Samirə xanım özü iki dəfə İlqarla görüşüb. Niyə onunla bağlı bir açıqlama verməyib ki, necə görüşüb, nə danışıb, nədən danışıblar, nə haqqında danışıblar? Yəni bununla danışmadan seçkidən 2 gün sonra belə bir statusun yazılması, İlqarı və Erkini pis vəziyyətdə təqdim olunması ki, güya bunlar hansısa bir gizli anlaşmaya gediblər, nələrsə olub. Və Erkin Qədirli çox doğru deyir ki, qardaş, bu sirdirsə öz aramızda idi. Sir nə idi? Görüşün özü ilə bağlı. Görüşün, biz idarə heyətində müzakirə eləmişik də, bunu idarə heyətində olanlar bilə bilərdi. Azər Qasımlı da bildi. Və yaxud Samirə xanım niyə bildi? Samirə xanım ümumiyyətlə idarə heyətinin üzvü deyil. Yəni, ümumiyyətlə bilməli deyildi və bu müzakirə olunan məsələlərdə olmalıdır. Yaxşı, tutalım Samirə xanımda da, Azər bəydə də ürəyinə xal düşmüşdü ki, hər hansı bir gizli anlaşma var. Tutalım ki, 2016-cı ildən sonra, 2016-cı ilin dekabrında görüş olub, 2017-ci ilin əvvəlində bu görüşlə bağlı məlumatlar olub və oturub danışmışıq idarə heyətində. Yəni, ondan sonraki statuslarına və sosial şəbəkələrdə və mediada açıqlamalarına baxın. Azər Qasımlının da, Samirə xanımın da, İlqar ürəyimizdir, İlqar liderimizdir, tort pişirmək, göyə şar buraxmaq, ad gününü qeyd eləmək. Yəni, İlqar avqust ayına qədər, 2018-ci ilin avqustunda çıxdı türmədən İlqar. Yəni, o dövrə qədər bütün statuslarında İlqarı bir lider kimi, realı bir yaxşı təşkilat kimi tərənnüm eləyiblər və bu tərənnüm nə idi? Əgər sizin ürəyinizə xal düşmüşdüsə və sizin şübhələriniz var idisə, niyə həmən açıqlamırdınız? Bu tərənnüm nə idi? Seçkidən 2 gün qalmış, reala üzərinə düşən xora qoşulub, realı verkin qədrini aşağılamaq nə idi? Bax, bunu mən anlaya bilmirəm. Bunu anlaya bilmirəm. Bir daha təşkil edirəm, Azər Qasımlı real üçün çox böyük işlər görür. Mən ona bir dəfə də təşəkkür edirəm, öpürəm, bağrıma basıram. Amma onun reala verdiyinin 500 qatını real ona verir. Yəni, Real Azər Qasımlını tanıtdı, Real Azər Qasımlı üçün bir platformaya çevrildi, Azər Qasımlının potensialının açılmasında Real önəmli rol oynadı, amma Realın içində siyasi kariyerasını, İlqarın həbsdə mətanətcəsində oturmasına və Realın özünün nüfuzuna görə quran Azər Qasımlı, mən ümid edirəm ki, bundan sonraki siyasi kariyerasını İlqara və Realı söyərək davam etdirməyəcək. Zatən söyənlər çoxdur. Mən istəməzdim ki, əziz dostum saydığım, çörək kəsdiyim Azər Qasımlı o söyənlərin xoruna qatılsın və səsi o xorun içində itib batsın. Mən bunu istəməzdim. İndi görək, Azər Qasımlı hansı işlər görəcək, Real platformasından kənar hansı işlər görə biləcək, mən də onun uğurlarına sevinmək istərdim. Natiq bəy, təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.